Dördüncü sözümüz hansı sözün tələffüzü səhv göstərilib? Günbəz sözünün yazılışı nıdır, nıdır. Bilirsiniz ki, əgər nı samitindən sonra, nı samitindən sonra bı samiti gələrsə nı tələffüzdən bıya keçir, düzgündür. Qoruqcu qıdan sonra çı samiti gəldiyi üçün qı xıya keçib, düzgündür. Ustalıq sözünün tələffüzündə, ustalıq sözünün tələffüzündə bilirsiniz ki, iki çar samiti yanaşı, yanaşı gəlində, maddənin ikinci çar samit öz cinitri qarşısına keçir. Ustalıq sözü isə belə tələffüz olunmalıdır. Yəni burada qının xıya keçməsi düzgün verilib, amma t samiti d samitinə keçməyib. Ona görə ustalıq sözünün səhv düzgün cavabı o şəkildə yox, məhz bu şəkildədir. Demək ki, düzgün cavab C. Digər sözlə tapıltı, bilirsiniz ki, 2 dənə p samiti yanaş gələrsən, ikinci p p samiti bu səsinə keçirdi. Kəskin sözündə yenə 2 dənə çar samiti yanaşı gəldiyi üçün ikinci çar samit G-yə keçib, bu da düzgün variantdır. Demək testin düzgün cavabı C variantı.